Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Biraz bundan əvvəl bir sanat canlı yayınımız oldu. Canlı yayını izləyənlər yəqin ki, hatırlayırlar. Yağış haqqında danışdıq. Həyət bazadan, təsərrüfatdan az qala itlərimiz yaddan çıxmışdı. Yemlərin biraz gec verdi. Pişirdiyimiz yal istidi. Ancaq hələ ki, yiyə bilirlər. Ağızların yandıracaq istilikdə deyil. Biraz isti olsa da dəmir qablara tökəndə qabda onların istiliyim biraz azaldır. Arasından biraz boğuşluq, təncə nəfəs elədi mən. Yuvasının üstündəki dəmiri çərtdirmiş salırdı aşağı. Mən istəyirdim onu yerinə itəliyim. Arasından imkan vermirdi, qış qoluma sırmaşır. Deyəsən mənə iradlar var ki, 2-3 aydır niyə gəzinti aparmırsan? Günahın birazı bizdədir, birazı da arasından maçda. Çünki böyüyüblər o qədər heybətlidirlər ki, kütəbazıda uşaqlar görsə qorxarlar. Zincirindən dahiyan yapışıb saxlaya bilmir, sürütdüyür. Maç, buna halda. Üstündə qarğa tükü var, nədir? Qarğa tutub yemisən. Dünən düzələrimizin biri yoxa çıxdı, dövrədən yoxa çıxdı. Hər tərəf axtardı, tapa bilmədi, mişoğlu apardı. Bir şey yapardı, neydi? Ne iştahla yeyirlər? Hava sərin de hələ tüklərini töküb tülümüblər. Ancaq hiss olunur ki, tüləmə ərəfəsindədirlər. Tüklər dartan kimi çıxır. Sıx tüklər çıxacaq, yayda istidən yanmasın diye. Ares, obur. Ares daha iştahla yeyir. Ares de hala tülümə getmiş. Bunun tükləri möhkəmdir. Keçən də belə olmuşdu. İlk olarak Mars tülüyü, sonra Ares. Sıks, sıks, ne oldu? Sıks. Yağışdan sonra arılar hələ tam aktivləşməyib. Ancaq hər şey istədiyimiz kimi getmir. Demişdim ki, beçə çıxmayacaq. Səhər-səhər biri tullanıb çıxıb armud ağacının bu dağına. Beçə hələ tam qanadda oturmayıb. Ana qanadı seçir, yapışır o qanada, səs çıxadır, başqa arılar da toplaşır onun ətrafına. O qədər gözləmək lazımdır ki, toplaşıb top alına gəlsin, ondan sonra tutmaq asan olur. Belə dağınıq olanda çox vaxt istəmişəm ki, desəni tez tutul, nə qədər gözləyirsən, yığışmır ki, yığışmır. Bu elə yaxşıdır ki, alçaq yerlərə düşdülər, soxub armudun üstünə düşdü. Bir neçəsi qarşı-daşı cəviz ağacının hündür qanatlarına düşdü. Onları bıraxdıq geçsinlər. Sağ olun, hörmətli izləyicilər. Bir çay içim, başlayayım əməliyyata. Beçəni tutub eşiyə qasa bilsəm, işim işdir. Salamat qalın. Növbəti videolarda görüşərik.